Bu gün səhər saatlarında Gəncə şəhərindəki yaşayış binalarından birində baş vermiş partlayış nəticəsində həmin ünvanda yaşayan 40 yaşlı Cabbarov Mirmehdi Miraqoğlu, qonşu mənzildə yaşayan 49 yaşlı Rızayev Rüzgar Salmanoğlu və 55 yaşlı Rızayeva İradə Oqtayqızı xəstəxanaya yerləşdiriliblər. Gəncə şəhər icra hakimətinin başçısı Niyazi Bayramov təcili tibbi yardım və Abbas Səhat adına 1-ci şəhər xəstəxanalarına gedərək yağız zamanı xəsarət alanlara baş çəkib. Yaralıların vəziyyəti ilə maraqlanan icra başçısı onların ailə üzvləri ilə görüş Onları qayğılandıran məsələlərin həlli istiqamətində müvafiq tapşırıqlar verilib. Reanimasiya şöbəsinə yerləşdirilən Mirmehdi Cabbarovun vəziyyəti ağır, Ruzgar Rzayev və İradə Rzayevanın vəziyyəti orta ağır kimi qiymətləndirilir. Qeyd edək ki, yanğın baş verdiyi 4 mərtəbəli yaşayış binası 36 mənzildir. Yanğın binanın 4-cü mərtəbəsində qeyd olunub. İlkin məlumata görə partlayışa səbəb qaz sızması olub.